Bu il Azərbaycana ötən illərlə müqayisədə rekord sayda turist axını müşahidə edilir. Bu, əslində çox sevindirici bir məqamdır. Ölkədə gedən sürətli inkişaf xarici ölkə vətəndaşlarının diqqətini cəlb edir və xarici turistlər arasında istirahət üçün Azərbaycanı seçənlərin sayı xeyli artıb. Amma bu sayədə bir sıra problemlər də var. Turistlərin sayı o qədər çoxdur ki, yerləşdirmədə problem yaşanır. Bu turizm mövsümündə Azərbaycanda turist boomunun yaşanması özüyle beraber bir sıra problemlerin de aşkara çıkmasına zemin yarattı. Həmin problemlerden biri de ülkeye sefer eden turistlerin yerleştirilmesi meselesiyle bağlıdır. Mütəxəssislərin sözlerine göre ülkeye təyyarə ve diğer nəqliyyat vasitələrlə taşınan turistlerin say tərkibinin otellerdeki mövcud nömrə fonduyla koordinasiya edilmemesi bir sıra problemler yaradır. Otellerde nömrə fondunun vahid bir sisteminin olması, bron etmə sisteminin olması önəmliyi ortaya çıxıb. Düşünürəm ki, bu arada qısa bir zamanda biz bunu həll etməliyik ki, bütün otellərin nömrə fondu vahid bronlama sisteminə düşsün ki, otellər yerlərini rahat deməli sistem vasitəsilə sata bilsinlər. Oktay Xankişevin sözlərinə görə, turist axını otellərin nömrə fondunun şəffaflığını tələb edir və bu daha çox sahibkarların marağında olmalıdır. Mütəxəssisin sözlərinə görə, regionda yaranmış imkanlardan maksimum dərəcədə istifadə etmək üçün ölkəmiz gələn mövsüm daha hazırlıqlı olacaq. Biz bundan dolğun yararlanmalıyıq ki, gələnlərdə artıq planlı şəkildə növbəti illərin konsepsiyasını təşkil eləyə bilək, turizm şirkətləri də aktiv işləyə bilsinlər. Otel şəbəkəsinin təmsilçisi Elgün Məmmədov hesab edir ki, əvvəllər otel otaqlarının dolluq faizi 35-45% arasında dəyişdiyi halda, son aylar körfəz ölkələrindən Bakıya səfər edən çoxsaylı turistlərin hesabına faiz dərəcəsi maksimum həddə qədər yüksəlib. O turistlərin nömrələrdə yerləşdirməsilə bağlı yaranan çətinliklərin isə bu mərhələdə gözlənilən olduğunu qeyd edir. Bəzi insanlar deyir ki, bu problemdir, amma bu tam olaraq problem deyil. Bu kütləvi turizm segmentinin inkişafının bir ilk mərhələsində təbii olan hallardır. Bu hallar növbəti mərhələrdə aradan qalxacaq, gələcəkdə daha effektiv nəticələr göstərəcəkdir. Hər bir halda Azərbaycanın turizmlə bağlı apardığı siyasətin ilkin mərhələsinin nəticələri artıq müşahidə olunur. Qalır turizm subyektlərinin bu fürsətdən istifadə edib mütəşəkkil fəaliyyət göstərməsi. Xatırlatmaq yerinə düşər, xidmətlərdən narazı qalan bir turist itirilmiş 10 potensial turist deməkdir. İnanaq ki, bu mövsümdə bu formulun əksi baş verəcək. Aristar Verdiyev, Vüqar Xanlarov, Samir Cəbiyev, ATV Xəbər.